Yeah, of course. Any questions? Any questions? Where do you see Qarabag going in the Champions League and also in the domestic Qarabağı Çempionlar Ligasında harda və yerli ligada harda görürüz? Həm Çempionlar Ligasında, həm yerli ligada harda görürüz? Yəni biz bu turnirdəyik. Yəni bugün deyə bilmərəm ki, biz özümüzü harda görürük. Yəni biz burada görmək istəyirdik özümüzü və bunu da gördük. Yəni bu turnirə düşmək istəyirdik və bunu da yəni əldə etdik. We always want to be in this tournament, and we are happy that we are participating in this tournament. That's what we can say. Any more questions? Yes. Gurban, you took over in 2008 at this club in quite difficult circumstances. I still remember. Now you're here. You're a Champions League coach. Regardless of the result, this must be a source of pride for you as well. Can you explain about your feelings about that? Siz klubu 2008-ci ildən manager olmuşsunuz. Klub həmin zaman çox çətin mövqədə idi və siz bunun üstündən çox böyük uğur qazandınız. Siz mənim fikrimcə indi fərəhlənməsiniz ki, yəni belə uğura nail olmuşsunuz. Xahiş edirəm bunun haqqında biraz fikrinizi bildirəsiniz. Çox sağ olun suala görə və dəyərli suala görə. Əlbəttə ki, bugün biz Azərbaycanda bu bir ilkdir, hansı ki Çempionlar Ligasının qrupunda iştirak etmək və biz bugün baxsaq kiçik bir futbol ölkəsiyik. Biz hələ ölkə olaraq futbolda yeni-yeni inkişaf etməyə başlayırıq. Əlbəttə ki, bu çətin addımlarda mənim adım olduğu üçün, yəni mən əlbəttə ki, buna şadam və yəni bizim üçün asan deyil, mənim üçün də bugün asan deyil. Baxmayaraq ki, bu turnirə düşmüşük və belə böyük məğlubiyyət mənim üçün də bir o qədər asan deyil, xoş deyil. Amma buna baxmayaraq, yəni əgər biz inkişaf etmək istəyiriksə, belə məğlubiyyətlərlə biz razılaşmalıyıq və bunu göz qabağımıza gətirməliyik və yenə çəkinmədən, yəni utanmadan daha da çox çalışmalıyıq və daha da irəli getməyi düşünməliyik. Thank you for your question. This is obviously first for Azerbaijan, and it's the first accomplishment. We are still new country in football, but I am happy that this accomplishment is associated with my name. But it's not easy to accept this defeat today, and I'm not happy with obviously with the result. But I believe we must learn from our mistakes and keep building up from them. What does it mean to Azerbaijan that your team, Qarabag, have made the Champions League and playing in the Champions League? Azerbaijan üçün Qarabağın nailiyyəti nə deməkdir Çempionlar Liqasında? Nailiyyəti, yəni bu böyük bir uğurdur bizdə. Yəni bunu biz əldə eləmişik. Azerbaijan üçün yəni, düşünürəm ki, bu turnir, ümumiyyətcə bu nailiyyət bizi Azərbaycanda futbol daha da sevdirdi. Futbola daha da maraq böyüdü. This is a big success for us. I believe this will lead to popularization of football in Azerbaijan even further. Yes, sir. The Qarabag fans who were here, a lot of them weren't wearing Qarabag jerseys. They were waving Azerbaijan flags. Is the fact that this is almost a national team, does that put more pressure on you than maybe another club? Qarabağ azərkeşlərinin çoxusu Qarabağ köynələri giyməsə də Azərbaycan bayraqlarından çıxıblar. Sizcə bu sizə daha çox necə deyirlər, təzyiqi artırır üstündə, yəni ki milli komanda kimi. Təzyiqlə də ümumiyyətcə yəni yəqin bu komandanın tarixini bilirlər. Yəni bu adın, yəni Qarabağın mənasını yəqin bilirlər və bizim çox yaralı yerimizdir və belə deyək, yəni torpaqlarımızın, yəni Qarabağ torpaqlarının çox hissəsi erməni daşnaqlarının əlindədir və haqsız yerə əlimizdən alıblar və ona görə, yəni əksinə bu mənə daha da güvən verir, yəni Azərbaycan bayrağını orada görmək daha da yəni inam verir və belə yəni məsuliyyətim daha da çoxalır və çox düzgün qeyd etdi ki, məsuliyyətim daha da çoxalır və belə yəni şadam ki, bu komandanın baş məşqçiyəm və baxmayaraq nə qədər ağır olsa da
Və istəmərəm ki, bu komanda belə məğlubiyyətlə üzləşsin, amma yəni bir azərbaycanlı kimi yəni bu komanda işləməkdən fəxr duyuram və əlimdən gələni artıq etməyə çalışıram. I'm sure you heard about the Qarabag football club's history. And it's our wound. Unfortunately, Qarabag's land's been occupied by Armenian forces. And this makes me more even stronger and our team more stronger and also makes me more inspired. I believe I hold a lot of responsibility, but as well as I'm very proud to lead this team. I believe we will have an even better success in future. Some more? Any more questions? Thank you very much. Thank you. Thank you very much.